Yaxşı, bura bir dənə dispenser qoyuncam, al su içsin, susuzluq. Sizə su da verir, çay verir. Heç nə verilmir bizə, nə şey verilir bizə, deyin, danışın. Yox, yox. Heç nə verilmir bizə, su verir, suyu götürür. İrandan Azərbaycana gələn həmyerlilərimiz Astara Gömrük məntəqəsində saxlanılıb. Vətəndaşların saxlanma səbəbləri isə koronavirusa qarşı müayinə tədbirləri olub. Vətəndaşlar isə məntəqədəki şəraitsizlikdən şikayətləniblər. Belə ki, müayinədən keçmək üçün gələn insanlar xəstəxanaların heç bir gigiyenik standartlara cavab vermədiyini, təmiz sunum belə olmamasını bildiriblər. Belə olan təqdirdə həkimlər vətəndaşlara müayinə ilə bağlı Cəlilabada göndəriləcəklərini desələr də, vətəndaşlarla maraqlanacaq heç kimin olmadığı bu kadrlardan aydın görünür. Nə vaxta sən qalacaq burada? Biz nə vaxta sən qalacaq burada? Ən bir nə vaxt gəlcək, bizi bir saatdan götürmüşdülər, 6-7 saatdır biz burada yox. Nə vaxt, bizə böyüklər deyəcək, yuxarıda tapsız gəlsin, şunlara bıraxın. Yaxşı, bura bir dənə dispenser qoyuncam, al su içsin, susuzluq. Sizə su da verir, çay verir. Heç nə verilmir bizə, nə şey verilir bizə, deyin, danışın. Yox, yox. Heç nə verilmir bizə, su verir, suyu götürür. Sağa qoyun. Yenə deyirəm, gəlin aşağıdan yenə balta alırlar. Sizi təhkək edirsiniz, rahat. Lazım 4 təhkək, eləyəmiz biz burada qalmışıq. Millət, baxın, bizi Astarada kömürlükdən çıxmışıq. Kömürlükdən çıxmışıq. İrandan gəlirik. Adını qoyublar ki, biz müayənədən keçməliyik. Amma müayənədən keçməyə heç bir şərait yoxdur. Adi kravatların üstündə pastel yoxdur. Heç bir gigiyenik qanunlara əməl olunmur. Adi bir sabun, su, heç nə yoxdur. Baxın. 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 Koronavirusla mübarizə aparılır. Amma heç bir adi qaydalara əməl olunmur. Adi gigiyenik qaydalara əməl olunmur. Baxın. Baxın, nə su var, nə bir şey var. Adi sabun yoxdur. Heç bir şey yoxdur. Cəmada hamısını yığırlar, saxlayırlar burada ki, sizə aparacaq Cəlilabada müayinə, bilinmə nə var. Burada xəstəsi var, əməliyyatda çıxıb gələni var. Heç bir palatasında heç nə yoxdur. Buranın sonrası işıq yanır, şükür. Kimə də müraciət edirik, gözlüyün biz bilmirik, bizə də deyiblər ki, sizi göndərəcəyik. Bilin, baxın. Baxın, dudağın otaqları. Otaqlara baxın. Hanım, bizi niyə bıraxmışsınız? Bizi müayinə niyə bıraxmışsınız müayinə olaq? Adi sabun yoxdur. Adi sabun yoxdur, rakına su yoxdur. Burada sabun var, necə edir? Hani sabun var? Heç bir palatada sabun yoxdur. Adi, döşənin üstündə heç bir şey yoxdur. Yəni, gəl bizi göndər müayənə, yəni, bıraxın çıxar gedə evimizə, işimizə. Ya bizi göndərin, sağ edə evimizə, işimizə, ya ki, Cəlilabada göndər, sarı göndərsiniz, göndərin, sağ edə, müayinə olsun, sağ edə idi, belə şey olar.